Əli əleyhissalam xütbə dedi. Cəmaat onu dinlədi və dedi. Kiçiklər böyükləri örnək götürə və böyüklər kiçiklərlə mehriban olar. Zülümkar cahillərin dəstəsindən olmasınlar ki, nə dindən anlayışları var, nə də Allah haqqında fikirləşirlər. Cahil cəmaatın məsələsi yerdə tapılan yumurtaya bənzəyir ki, onu sındırmaq günahdır. Amma əgər onu saxlasan, ziyan verici cücə çıxacaq. Müsəlmanlar birləşəndən sonra ayrıldılar. Sonra isə hər yana əyilən bir budaqdan yapışdılar. Allah Taala onları Bəni Üməyyənin ən pis günündə bir yerə cəm edər. Payız buludları cəm olduğu kimi. Allah aralarında ülfət yaradar. Onları dağılmış buludlar kimi birləşdirər. Sonra onlar üçün qapılar açılar və sel onları durduqları yerdən aparar. O sel ki, Səba cəmaatının 2 bağını aparmış. Onun qarşısını uca dağlar belə ala bilməz. Həmin cəmaat dərələrə səpələnər. Allah həmin gün yer üzünü düz edər. Haqqı tapdanmış dəstəyə başqasından kömək yetirər və bir dəstəni başqa dəstənin yerinə şəhərə sahib edər. Ağam, yəni bunların da mülkü tezliklə aradan gedəcək? İmam Əli əleyhissalam buyurub, Allaha and olsun, Bəni Üməyyənin təkəbbür və hökmranlığından sonra əlində nə varsa aradan gedər. Odun üzərində əriyən quyruğa bənzəyər. Ey cəmaat, əgər bir-birinizlə haqqa kömək etməkdən ayrılmasaydınız və batilin kökünü kəsmək üçün çalışmasaydınız, sizin işlərinizə tamah göstərməzdilər və o kəslər ki, sizə rəhbər oldular, güclənməzdilər. Amma siz Bəni İsrail kimi sərgərdan oldunuz. Canıma and içirəm, məni əldən verəndən sonra sizin sərgərdanlığınız qat-qat artacaq. Haqqı arxada qoyduğunuza görə. Peyğəmbərə ən yaxın olan adamdan uzaqlaşdınız və ən uzaq adamla birləşdiniz. Elə bil İmam Əli əleyhissalam bizim indiki günümüzdən danışır.